Mən böyüyə hörmət, kiçiyə mərhəmət prinsipi ilə yaşayıram. Bu dünyada vacib olan ən önəmli məqam yaşlı insanların təcrübəsinə hörmət etməkdir. Onlar çünki həyatda bir çox sınaqlardan keçiblər, onları dinləmək, sorğu-sual etmək, məsləhət almaq yalnız və yalnız bizə faydalı olacaq. Müdriklik isə tam fərqlidir. Düşünürəm ki, bunun yaşla heç bir əlaqəsi yoxdur. Burada sırf ağıl və qəlb məsələsi rol oynayır. Çox hörmət etdiyim ziyalımız Birləşmiş Millətlər Təşkilatı nəzdində Beynəlxalq Rabitə Akademiyasının Azərbaycan bölməsi üzrə prezidenti Siruz Abbas Bəyli. Xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirəm, çox sağ olun. Sizi görüb bu sualı verməyə bilməzdim. Ev telefonundan istifadə edirsiniz? 1993-cü ildə Baxsel şirkəti yaranında mən bir söz işlətmişim. Bu mobil telefonlar işə düşəndən sonra ev telefonları yaddan çıxacaqdır. Və bir günlər onu təsdiq edirəm. Bizim evdə ancaq yoldaşım telefonla danışır. Siz özünüz ən son nə vaxt danışmışsınız? Yadıma gəldi. Misal üçün, mənim evimdə ümumiyyətlə heç yoxdur ev telefonu. İndi ehtiyac yoxdur ona. Görürsən, bir vəzifə sahibi oturubdur otağında, 3-4 dənə telefon var yanında. Ancaq mobil telefonla danışır. Onların heç birindən istifadə eləmir. Nə zəng gəlir, nə də ona zəng gələnlərə cavab verir. Doçun, ev telefonu necə dinlənilə bilər? Ev telefonlarını dinləməyə ehtiyacı yoxdur. Vaxtı ilə, əlbəttə, Dövlət Təhlükəsizliyi Nazirliyi tərəfindən bu problemlər həll olunurdu. Yəni, nəzarət olmalıydı. O, sovetlərin deməli, qoyduğu qayda qanunuydu, SSRİ vaxtı. Müəyyən telefonlar dinlənirdi, çünki onu dinləməsələr işdə görə bilməzdilər. Ya bir günlər ona ehtiyac yoxdur. O, bir dənə məsəl var, deyir, misal üçün, tramvay gedir, basar, deyir, tramvay avtobus deyil ki, yəni avtobus fırlanır, tramvay gedir. İndi bir telefonun ki, ayaqları, üzr istəyirəm sözümə görə, göydə olsun, yəni hava telefonudur, o hava ilə danışılırsa, o deməli hər zaman problemsiz nəzarətdədir. Ev telefonu nəyi nəzarət edəcək? Nazir və bəstəkarlıq. Mənə elə gəlir ki, bu ənənə sizdən başlayıb. Uşaqlığım Gəncə şəhərində keçibdi. Və Gəncədə demək olar ki, elə bir ailə yoxdur ki, o ailədə uşağın heç olmasa minimum biri müziklə məşğul olmasın. Bütün ailələrdə, Gəncə əhalisində, bütün ailəsində asılı olmayaraq imkanlıdır, imkansızdır. Əksəriyyətində bir musiqiçi var idi. Mənə gəlir ki, Sürüz bəy, musiqi və idman yəni təhsilin bir qolu kimi çox önəmlidir. Əlbəttə ki. Çox. Maşallah, sizdə də ki, bir əldə 10 mərifət. Tar, kaman, navara, qarmon, piano, nəfəs alətləri. Demək olar ki, bütün alətləri də ifa edirsə də. Əslində, siz tam incəsənət və tam bir ruh adamısınız da, belə deyək. Pardon sizdə bu Hansı dövrünü daha uğurlu və ya xoşbəxt sayırsınız? Hər bir dövrün öz gözəlliyi var. Hər bir, mən onu da əlavə edeyim ki, bu həqiqətdir ki, Allahın sevimli insanları var. Bu bir mənalıdır. Seçdiyi, fərqləndirdiyi. Elə insanlar var ki, Allah onları hər zaman sevir və onları hər zaman qoruyur. O sənin asılıdır. Və mən həmən insanlardan özümü sayıram ki, Allah məni sevir. Mərhələlərin hamısı maraqlıdır. Ən çox darıxdığınız? Təlibəli illəri. Biri olmalıdır da, bir pillə üstün biri olmalıdır. Yox demək istədiyiniz zaman, hə dediyiniz məqamlar çox olub. Bilirsiniz, mənim özüm nə deyirəm, mənim ən böyük səhvim odur ki, yox deməyi bacarmamışam. O mənim səhvimdir. Yox deməyə bacarmaq lazımdır. Yox deməyi mütləq bacarmaq lazımdır. Yox deməyi bacarmadınsa problemlərin çox olacaqdır. Yəni o... Necə problemlər? Yaşayış problemi zadə deyil. İşlə əlaqədər da. Sonra müəyyən tapşırıqlarla əlaqədər. Əgər yox deməyə xaişlərlə əlaqədər. Yox deməyə bacarmasan problemin çoxdur. Məndə yox demək məsələsi olmayıbdır. Bəs yaxşı, Sürüz bəy, qətiyyətlə yox deməyi biz harada öyrənməliyik, kimdən öyrənməliyik? Yəni bu bizdə necə cücərməlidir, formalaşmalıdır? Mənə belə gəlir ki, o... Ev tərbiyəsindən, ailə tərbiyəsindən, məncə ona bağlı olmalıdır. Çünki evdə əgər, misal üçün, sən bir şey istəyirsən almaq, ailənin ya imkanı yoxdur və yaxud məsləhət bilmirlər, ata qəti surətdə və yaxud ona deyir, yox, olmaz, sənə bu olmaz.
Ancaq əfslər olsun ki, misal mən öz adresimə deyirəm, özüm malıma deyirəm, mən misal üçün onu bacarmamışam. Əgər mənim uşağım nə ses deyibsə, yerin dibindən də olsun onu təşkil eləmişəm. Bəs övladlarınız necə, misal üçün xarakterci necə edilər? Daha misal üçün, sizdən... oğlum mənə oxşamır. Oğlum biraz tələbkardır. O barədə. Tələbkardır. Yox deməyi də bacarır. Hə. O cümlədən gəlinim də. O da yox deməyi bacarır. Amma qızım xarakterli mənə oxuyubdur. O da mülayimdir. İnsanı geyiminə görə qarşılayıb, ağlına görə yola salarlar. Belə bir deyim var idi. Dəyişib indi bu deyim. Mən o deyimi heç vaxt rus deymişkən priznavac eləməmişəm. Qəbul edin. Çox düz eləmişsiniz. Geyimlə qarşılayıb, ağılına yola salmaq. Əgər sən geyimin yaxşıdırsa, danışığın, qabiliyyətin varsa, onsuz səni qəbul edirlər. Yox, əgər sən gözəl geyimlisənsə, brend kostyumlar, nə bilinə hər şey. İçi boş. Gəlmişsən, tanımışsan, danışanda baxırlar ki, onda bir... yoxdur. Bir zamanda gözəllik də elədir, Sürüz bəy. Gözəllik də əlbəttə bir var təbii gözəllik, bir var suni gözəllik. Təbii gözəllik insanla söhbət eləyəndə, baxmayaraq ki, misal üçün onun mimikasında, sifətində, gözündə, qaşında və s. gözəllik var. Amma görürsən, danışanda maraq yoxdur. Amma elə adamlar var ki, sən deyən kimi cəzb edici, cəlb edici gözəlliyi yoxdur. Ancaq elə gözəl söhbət edici, ona sən qəlbən aşıq olursan. Xəyanət nədir sizin üçün? Mən bir o sözə aid bir... Siz ahı da mülayim çəkirsiniz, Sürüz bəy. Siz elə şeylər deyirsiniz, elə suallar verirsiniz ki, adam hətta əvvəlcə desəniz, ona hazır ola bilməzdim. Ancaq mənə bir sual verdi, İlmirə Axundova yazıcımız, səfirdir, indi uzun millət vəkil olmuşdu. Mənə bir sual verir ki, Sürüz deyir, de görüm, mənə Heydər Əlinin işləmək Hasan deyir, o da çətin idi. Mən dedim, İlmirə xanım. Mənim üçün şəxsən Heydər Əlidən işləmək çox asandı idi. Amma ümumi gələndə həlbəttə kətin işləmək. Heydər Əlif səmiyyəti sevirdi, təmizliyi sevirdi, düzgünlüyü sevirdi. Və sənlə danışanda sənin gözünün içinə baxırdı, sən də baxırdın. Hər adam onun gözünün içinə baxa bilmirdi. Mən onu da sizə deyim. Heydər Əliyev insanın gözünün içinə baxıb onun içərisini, daxilini oxuyurdu. İndi xəyanət deyəndə əlbəttə ki, çox ağır sözdür və həyatda çox tez-tez rast gəlir. Çox tez-tez rast gəlir. Mən çox rast gəlmişəm. Ən çox sevdiyim, ən çox inandığım, ən çox vaxt sərf etdiyim insanlar sonda xəyanətkar çıxıblar. İnsan var milçək prinsipi ilə yaşayır. İnsan var arı prinsipi ilə yaşayır. Məsəl üçün, milçəyi arıdan mənə görə fərqləndirən nədir? Arı uçub, gedib zibil qutusunun içində belə bir çiçək, bir nəyisə tapıb, oradan qidalanacaq ki, o ruzunu ötürə bilsin də. Milçəy amma gedəcək sağlam, heç nə olmayan bir insanı dişləyəcək, orada yara izi buraxacaq. Yəni, bax, bu insanlar arasında böləndə mən həmişə belə deyirəm. İnsanlar var ki, o milçəy prinsipi ilə yaşayır, insanlar da var ki... Çox dəqiqsiz. Həqiqətən. Sürüz bəy, mənalı həyat nədir? Həyatda, həyatdan zövq olmaq, həyatda yaxınlarından təmasda olmaq, yaxınlarından səyahətə çıxmaq, yəni öz ailə üzvlərindən və qohum əqrabanla yaxın münasibətdə olmaq, heç birini yaddan çıxartmamaq, imkan dairəsində gedib görüşmək, imkan dairəsində əl tutmaq, bunlar hamısı bir kompleks olaraq olur. Yoxsa mənim hər şeyim var, mən heç kəsə danışmam, heç kəsə görünmüm, qapıdan gələnə üz döndərim, çıxım, gedim və yaxud küçədə mən sağ olun hərdən görürsən, yola çıxırsan da, gəzirsən, imkansız adamlardır. Ya çörək pulu istəyirlər, ya nəsə istəyirlər. Mən yanında uşaq olan adama kömək edirəm. Balaca uşaq da əlindən tutub gəzir. Ona, amma o ki, sağlam adamdır, sağlam qadındır, sağlam kişidir. Deyirlər, iş yoxdur. Niyə iş yoxdur? O qədər iş var ki. Lüboy restoranda qapı yumaq yeri var. Lüboy hər yerdə yük daşımaq imkanı var. Ola bilər ki... Valla, Sürüz bəy, kimə salam veririk, yaxşı dayı axtarırlar. Kimə salam veririk, ev təmizlikçisi axtarırlar. Amma deyirlər... Hər şeyin yaxşısı, yaxşı nə mənada deyirlər. Təbii ki, biz 3 diploma olan adama get at işini, vəzifəni, kreslonu,
gəl mənim evdə uşağıma bax, gəl evi təmizlə demirik ki. Biz yaxşı nəyə deyirik? Təmiz adam olsun. Sən evini, uşağını etibar edə biləsən. Bəli, ideal tapmaq mümkün deyil. Amma yenə də adam öz mənliyini gətirməsin. Heç qocalar evində olmasınız? Qocalar evinə də uşaqlar, ata-anasız uşaqlar evinə də gedib dəymişik biz. Ola bilə şey. Necə təsir bağışlayır? Bilirsiniz, adam gedib onları görəndə sonra çox ağır hissiyat keçirirsən. Gecənin də narahat olursan, uzun müddət, bir neçə gün. Bu, onda... biz haradasa buna qalib gələ bilirik də. Adamlar var ki, bunu depressiya kimi qəbul edir və uzun zaman davam edir və həmin insanın özünə zərər vurur. Elədir. Siruz bəy, təbii ki, hər bir tələbə imtahan ərəfəsində hazırlaşacağı sualları təxmini də olsa bilir və buna hazırlaşır. Amma görürsünüz, bəzən imtahan nəticələrində də olur da, bildiyi bir sualı səhv yazır. Heç ağlına da gəlmir ki, bu suala səhv cavab verə bilərdi. Həyat da imtahandır. Biz də imtahan, çox tez-tez imtahan veririk, çətin imtahan olur, asan imtahan olur. Elə imtahan olur ki, biz deyirik, bu imtahanı artıq 5 dəfə vermişəm, bu da olsun 6-cısı. Və bu təcrübəyə sığınırıq. Bir də görürsünüz, qabağımıza elə bir imtahan çıxır ki, ops, qaldıq belə. Və bunu bilə-bilə də həyat imtahanında səhvlərə yol veririk. Həli. Nəticələr çıxartsaq da bəzən, bilmirəm, ya məcbur oluruq, ya unuduruq, bilmirəm. Nədə səhv etmişsiniz? Çox olub. İnsanları, insanları tanımaqda səhv edirəm, səhv edirəm. Bugünə kimi də səhv edirəm. Bu bir. İkincisi, tələskinlik var məndə. Bir işi görəndə çox tez tələsirəm. Səbirsizsiz? Çox səbirsizəm mən. Tez eləmək istəyirəm. Bir işi, belə, mənə bir tapşırıq verdilər, onu mən həmən yerinə yetirmək istəyirəm. Onu sabaha qoyurum, biraz uzadım, elə şey yox. Və onun tələskinliyi olmaq da, görürsən, hərdən səhvi yox. Düzdür, o səhvi təzədən düzəltmək olur və siz deyən də qrubu. Səhv olmur ki, o düzəlməsin. Yox, sadəcə olaraq sonra peşman olsam, mən bunu belə də eləyə bilərdim, daha yaxşı eləyə bilərdim. Siz bu imtahan söhbəsi dediniz ki, adıma bir imtahan da düşdü, gəlirik ilk dəfə. Odessa Dəniz Mühəndisləri İnstitutunun energetika fakültəsinə imtahan verirdik. Biz orta məktəbdə oxuyanda bizim, Allah rəhmət eləsin, hamı da elə şeydə olubdur, bütün sizdə də olubdur. Bir müəllimə var idi, çox belə bizim kimi müəlliməsi idi. Onu çox sevirdik. Çox səmimi bir qadın idi, amma çox belə kökü idi, çox kökü idi. Onun hərdən it oynadanlar vardı, uşaqlar da hamımız da olurdu. Bunu biraz zarafat edirdilər, çalışırdı da dərsi dağıtsınlar. Onun üçün də kimya dərsi bizdə çox zəif girmişdi. Kimya dərsi başlayır, səhv eləyəm, 7-ci sinifdən 11-ci sinifə kimi kimya dərsi keçirdi. O üç ili, o demək olar ki, kimya dərsini biz keçmədik. Mən bir dənə düşdürürdüm, H2SO4, sülfat dursun, başqa heç nə bilmirdim. İmtahandı, 5 imtahandı. Dördünü vermişəm, hamısından 5 almışam. Fizikadır, matematikadır, o bir şeylər. Bir dənə kimya qaldı, o axırıncı imtahandı. Özü də dinlərəm, heç nə də bilmirəm. Ay Allah, necə olacaqdı, necə olacaqdı? Nəyəsə, girdik sinifə. Bir gözəl qadın kimya müəlliməsi, məktəbə nisbətən müqayisə edirəm bu, dünya gözəli qadın. Onlar da təqribən bir 40 yaşlılar belə gəldi, oturdu, hamını biletləri çəkdik, oturduq. Mən də oturub buna baxıram, fikirəşirəm ki, nətər mənə imtahan verir, nə deyəcəm, axı, heç nə bilmirəm. Dekan girdi içəri, indiyə kimi bilirəm, Tofiq müəllim. Girdi içəri, müəllim nəsə dedi qulağına. Qardaş, qoyacaqsın işləyək, bəstirində, onu tapşır, bunu tapşırdı. Ay Tofim bərim, qoyun işləyək də, belə şey olar. Bilmirəm, mənə diplomada sənə çatdırdım, çıxdı getdi. Biz də oturmuşuq, indi baxırıq. Biraz dilxor oldu müəllimə, baxdı. Kimi tapşırıblar, əlini qaldırsın, ham əlini qaldırdı. Mən də belə baxdım, 20-25 nəfər var da belə, hamıdır sinifdədir. Belə baxdım, dedim, mən niyə əlimi qaldırmıram, bəlkə bunlar yalanı, amma yenə qaldırmadım, tapışırmıyım bir də. Belə baxdı, sən niyə əlimi qaldırmısan? Deyirəm ki, mən tapışırmıyım bir də. Mən də sənə tapışıram, gəl bura. Çağırdı bir dənə, 5 yazdı, birinci mən çıxdım, getdim. Mən elə bildim, Odessanın üstündə girdim elə. Yox, mən kimya bilmirdim. Bax, bu, siz deyən o Vizeniyada yoxsa, nə deyim? Qismət, şans, nə biləm, ha? Nə deyir, siz, necə deyir, siz deyin də o 20 nəfərin içində... Amma çox gözəl xatirədir. Da, xatirələrim çoxdur. Sürüz bəy, sizin nə mərhəmətlisiniz, etibarlısınız,
Heydər Əliyevin uzun illər yol yoldaşı, silah yoldaşı olmuşsunuz. Yəni dövlətimizin etibarlı adamısınız. Siruz bəy üçün torpaq nədir? Deməli, Şuşa əldən gedəndə o istər demirəm. Mən Şuşada bir neçə dəfə olmuşdum. Nazirliyin idarə rəisi işləyirdim. Şəhər telefon rabitə, şəhər və kənd telefon rabitəsi idarəsinin rəisiydim. Şirin kolleqiyanı üzvüydüm. Və ona görə tez-tez Qarabağa gedirdik. Bütün Azərbaycanın zonaların gəzdi, şəhərlərin, rayonların. Amma Qarabağa daha tez-tez gedirdik. Çünki orada müəyyən problemlər vardı bu ermənilərlə əlaqələr. Hələ o vaxtdan, mən sizə danışıram 77, 78, 79-cu illərdən. Şuşanı götürəndə elə adam yoxdur ki, mənim yanımda o ədib biləydi, amma yoldaşım hissedirdi söhbət eləyəndə. Məni ağlamaq durur ki, Şuşanı vermək qeyri-mümkün idi. O Şuşanın o bir dənə yolu vardı. Ağ tərəfdən, İsmailiyyə tərəfdən qalxanı dağa qalxırsan. Oraya bir dənə tank qoysaydın, Şuşanı heç kəs ala bilməzdi. O bir dənə tank, hər bir 10 dəqiqədən bir dənə güllə atsaydı, bəs idi. Amma onu verəndə mən həqiqətən uzun müddət özümə gəlmədim, çox uzun müddət. Və torpaqlarımız olanda Allah bizim prezidentin canını sağ eləsin, Ali Baş Komandan olaraq 100 illərlə Azərbaycan torpaqları gedirdi, heç vaxt geri qaytarmamışlar, heç vaxt. Hətta Şah İsmailin vaxtından belə. Şahlar da qaytara bilməmişdi, Şah Qacar da Qarabağ ala bilməmişdi. Nə olsun ki, Qarabağ da yoxdur, amma erməni erməni idi. Şuşaya birinci deməli, gediş təşkil olunanda geri hükumət təşkilatları tərəfindən, agentlik tərəfindən mən də ora saldılar. Elə bir ki, onlar da hiss eləmiş ki, mən doğrudan Şuşanı çox. Çünki mənim yoldaşım Qarabağlıdır, qaynatam Qarabağlıdır, amma mən özüm atam Ordubaddandır, anam İçəri şəhəridir, özüm anada olmuşam Tehranda. Tehranda, atam səfirlikdə işləyəndə olmuşam. Yəni, amma Gəncədə məktəbə getmişsiniz. Oradan gələndən sonra Gəncəyə getmişim, məktəbə getmişim. O torpaq sualı oldu da, bax, o Şuşa gedəndə ürəyim ağırmışdı. Bəlkə də o vaxtdan məndə elə ürək problemi çıxıb ortalığa. Ancaq ilk dəfə Şuşa alınandan sonra, geri qaytarılandan sonra o dəstəklə, komanda ilə mən də getdim Şuşanı ziyarət edədim. Baxdım ki, doğrudan Şuşa Azərbaycanın üzüyünün qaşıdır. Əlbəttə, torpaq müqəddəsdir. Torpaq elə bilə demirlər, torpaq üçün ölən varsa vətəndir, elə bilə deyil. Nə deyim? Bax, mən Tehranda anada olmuşam, daha doğrusu Təbrizdə, həmin Tehran hamısında olmuşuq. İlk dəfə 1983-cü ildə Mərkəzi Komitədə işləyəndə məni göndərdilər İrana. Bu televiziya məsələsi İran sərhəddində çox güclü televiziya stansiyaları qurmuşdu və bizim Lənkəranza zonasını hamısını bizim televiziyanı vururdu, İran televiziyası, ancaq fars göstərirdi. Onun üçün bizi göndərdilər, SSR KQB-dən gəlmişdilər, SSR Rabitdən, Nazirliyinə gəlmişdilər, mən əsr qatışırdım, oradan da mən də qoşda bu dəstəyə biz getdik Tehrana. Və söhbət apardıq, onların o güclü stansiyalarını dayandırmağı məcbur edək. Dedik ki, əgər siz dayandırmasanız, sizdə 100 wattdır, biz 500 watt qoyacaq, bütün Tehranı götürəcəkdir bizim. Nə isə onlar geri keçiləsi oldular və onda mən getdim Təbrizə. O yaşadığımız konsulxanı tapdım. Deməli, hər yer sökülüb, bir 10 metrə uzunluğunda divar qalmışdı. O divarla palçıqla saman qatırlar, vururdular divara. O samanı palçıqdan qopartıb doldurdum cibimə. Torpaq budur. Bəli, çox təsirlidir, çox təsirlidir. Siriz bəy, nə deyim, torpağımızı sevən sizin kimi insanlarımız çox olsun. Amin. Arzu edək ki, bax, biz torpaqlarımızı işğaldan azad etdik, amma bu nə deməkdir? Bundan sonra biz o torpağın üstündə daha da çox əsməliyik. Bu, yəni ki, qaçılmaz bir şeydir də. Biz o torpağın qədrini çox bilməliyik. Bilməliyik. Bir də eləmək olmaz ki, o sözü dilmə gətirmək. Arxayın olmaq olmaz. Arxayın olmaq olmaz, bəli. Təşəkkür edirəm gəldiyiniz üçün. Darıxmadınız? Yox, məşkinlə. Çox maraqlı giriş apardınız. Mən də sizə təşəkkür edirəm. İlnara xanım, həqiqətən çağırırlar verişlərə.
işdən, gücdən, mərkəzi komitə işləməkdən, rabitə naziri işləməkdən, o da eyni şeyləri deməkdən yorulursan. Amma bu verir, çox maraqlı oldu, həyatı bir verir. Sizinlə dərdləşmək, söhbətləşmək çox xoş oldu. Sağ olun, təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun. Sağ olun, salamat qalın, göstərirdi radio.